الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد Bir daha selamu aleyküm ve rahmetullah ve berekatü kardeşler. Allah'a hamd olsun bizleri böyle güzel bir mecliste cem eleyip Allah kardeşin malına mülküne bereket versin. Meclisler ne için teşkil olunursa ona göre değer kazanır. Ve önceden uca Allah'tan derim ki bizim bu meclisimizi özünün sevip ve razı kaldığı xeyir meclislerinden etsin. Demeli kardeşler, Şeyh Abdurrazak Elbedir tanıyırsınız. Şeyh Abdülmuhsin Elabbad'ın oğludur. Onun cəm etdiyi gözəl bir kitab var. Qəlbin islahına dair hədislər. Qəlbin islahına dair hədislər adlı. Yəni, qəlbə aid hədisləri bu kitaba cəm edir. Qəlb də ən əsas olduğuna görə, yəni mən də fikirləşdim ki, Allahın müvəffəqiyyəti ilə yəni bu kitabı oxuyaq, bu kitabı öyrənək, bu hədisləri öyrənək və faydalanaq Allahın izni ilə. Bədəndə əsl olan qəlbdir. Əsasdır qəlb. Nu'man ibn Bəşir radiyallahu anhunun hədisini gətirir burada şeyh. Nu'man ibn Bəşir radiyallahu anhu deyir ki, Səmi'tu Rasulullah sallallahu aleyhi və səlləm yəqul və əhvən Nu'manu bi isbaihi ilə ızneyh. Nu'man ibn Bəşir deyir ki, mən eşitdim ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə deyir və bu sözü deyərkən barmaqlarını qulaqlarına uzadır. Yəni ki, qulaqlarımla eşitdim. Bu hədisi kimə danışırsa, qoy onlar daha diqqətli olsunlar və bu hədisə yəni etibar eləsinlər ki, yəni mən başqasından yox, elə birbaşa öz qulaqlarımla Peyğəmbər sallallahu aleyhi və səlləmdən eşitmişəm. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm, İnnəl hələlə beyin və innəl həramə beyin. Həqiqətən halal bəllidir, açıq aydındır və haram da açıq aydındır, bəllidir. Və beynəhümə müştəbihətun lə yə'ləmuhunna kəthirun minənnəs. Və onların ikisi arasında şübhəli məsələlər var ki, insanların çoxu bunu bilmir. Fəmən ittəqa şübhət istəbrəli dinihi və irdihi. Kim həmən bu şübhəli məsələlərdən özünü qoruyarsa, çəkinərsə, dinini də və irzini də qorumuş olar. Və mən vəqə fiş şübhət, vəqə fil haram. Kim də bu şübhəli məsələlərə düşərsə, artıq harama düşər. Kərra'i yara həvləl himə. Qorunan bir qorğun ətrafında heyvanlarını otladan çoban kimi. Yuşiku ən yərtə'fih. Qorxulur ki, onun heyvanları o qorxudan girib otlasınlar. Ələ və innə li kulli məlikin himə. Və bilin ki, hər bir kralın, hər bir padişahın bir qorunan bir qorğu var. Ələ və innə himəllahi məhərimuh. Və bilin ki, Allahın da qoruğu onun haram etdikləridir. Ələ və innə fil cəsədi mudğa. Və onu da bilin ki, insanın bədənində bir ət parçası var. İzə saləhət saləhəl cəsədi kullu. Əgər o doğru olarsa, bədənin bütün hamısı doğru olar. Və izə fəsədət fəsədəl cəsədi kullu. O xarab olarsa, bədən bütünlüklə xarab olar. Ələ və hiyəl qalb. Bilin ki, bu qəlbdir. Həmin o ət parçası nədir? Qəlbdir. Muttafaqun aleyh. Bu hədisi Buxari və Müslim ikisi də rəvayət edib, qardaşlar. Şeyxin bu kitabda gətirdiyi ilk hədis bu oldu. Və buyurur ki, şeyx, bu hədisdən açıq aydın görünür ki, bu hədisin qəlblərin islahında əzəmətli bir yeri var. Həqiqətən, əzaların islahı qəlbin islahına bağlıdır. Və əzaların xarab olması, fəsad olması, pis olması, qəlbin də xarab olmasına, pis olmasına deyir, bağlıdır. Necə ki, deyir Şeyxülislam İbn Teymiyyə rahimehullah deyir ki, əgər biz bu məsələni bir cümlə ilə izah eləmiş olsaq, qısa, deyirik, əl-qalb huvəl asıl. Əsl olan qəlbdir. Göz, qulaq, burun, əllər, ayaqlar yox. Yəni, insanın bədəndə əsl olan qəlbdir. Necə ki, deyir Əbu Hüreyrə radiyallahu anhu deyir ki, qəlb deyir. Əzaların padişahıdır, kralıdır. Əzalar isə onun ordusudur. Bütün əzalar qəlbin ordusudur. Əgər deyir, həmən o padişah, yəni qəlb, yaxşı olarsa, onun ordusu da yaxşı olar. Yox, əgər o padişah pis olarsa, onun ordusu da pis olar. Və bu da deyir, həmən
Bu Nu'man ibn Bəşir radiyallahu anhunun gətirdiyi hədisdəyi kimidir. Deməli, qəlb əsildir və onun islahı bütün bədənin islahını məcbur edir. Əgər qəlb islah olarsa, bağlıdır ki, mütləqdir ki, əzalarda islah olacaq. Əksinə, fəsad olarsa, açıq aydın da bu hədisdən də göründüyü kimi, əzalar da xarab olacaq. Və sonra şeyx buyurur ki, Allahın qullara vacib etdiyi hər bir şey ən birinci qəlbə vacibdir. Niyə? Çünki odur əsildir. Və digər əzalar isə ondan ayrılan bir şöbələr kimidir. Bütün əzalar qəlbə bağlı nələrdir? Şöbələrdir. Əgər hətta hər hansı bir əməl özü özlüyündə əzalardan hər hansı birinə vacib olsa da, qəlbə bağlı olduğu üçün bütün əzaların başı ən birinci qəlbə vacib olur o əməl. Deyək ki, sənin gözünlə bir əməli etməyin vacibdir və yaxud da ki, bir əməli etməyin haramdır, gözə bağlıdır da, bu düzdür, baxmağa, baxmaqla bağlı. Nəsəl üçün, haramlara baxma. O, gözdən öncə qəlbə haramdır. Ən birinci başlığı hardadır? Qəlbdədir. İstər əmirlər olsun, istər qadağalar olsun. Hamısı nə edir? Birinci qəlbə gedir. Qəlbdə formalaşır. Ona görə də istənilən bir deyir əməl etməmişdən qabaq o qəlbdə formalaşmalıdır. Niyyətlər əməllərə görə. Düz görsən, niyyət də qəlbdə formalaşır. Ona görə deyir, əgər bir insan bir əməli etməkdən imtina edirsə, deyək ki, bir əməl ona fərz buyurulub, o da o əməli etməkdən imtina edir. O əzası ilə o əməli o əməldən imtina etməmişdən qabaq, qəlbi artıq imtina edib. Birinci qəlbi imtina eləyir. Sonra əzalar onu tərk eləyir. Eləyəndə də əksinə, birinci qəlbi onu qəbul edir, təsdiq edir və bu əməldən əcr umur, sonra əzalar onu edir. Necə ki, Allah Azza və Cəllə deyir, Quran-ı Kərimdə bədbəxtlər və xoşbəxtlər haqqında buyurur ki, bədbəxtlər haqqında deyir ki, fələ saddəqə və lə sallə, və ləkin kəzzəbə və təvəllə. O kafir deyir, nə Quranı təsdiq etdi, nə də namaz qıldı. Lakin haqqı yalan saydı və üz döndərdi. Baxın, birinci qəlblə bağlı olan məsələ gəlir. Fələ saddəq və lə sallə. Nə təsdiq etdi, nə namaz qıldı. Feildən öncə təsdiqi gətirir. Kimdir bu? Bədbəxtlər. Nə təsdiq etdi, nə namaz qıldı. Amma əksinə nədir? Yalanladı və üz döndərdi. Üz döndərmədən də öncə yenə yalanlama gəlir. Yalanlamanın da başı nədir? Birinci qəlbdən gəlir. Qiyamət surəsi 31-ci, 32-ci ayələrdir bunlar. Bu bədbəxtlər haqqında. Xoşbəxtlər haqqında Allah Azza və Cəllə deyir ki, İnnəl-ləzinə əmənu və amilus salihət. İman edib salih əməl işləyənlər. Xoşbəxtlər haqqında bunu buyurur. Bəqərə surəsi 277-ci ayədir. Birinci nə gəldi? İman etmək. İmanın da əsli hardadır? Qəlbdə. Birinci iman edib, sonra salih əməl işləyənlərdən danışır Allah Azza və Cəllə. Və bu, Quranda bir çox yerlərdə bu cür varid olub. Və daha sonra şeyx buyurur ki, əmr olunanlar da iki cürdür. Əmirlərdən danışdıq. Əmirlər iki cürdür. Zahirdə əzalarla olan əməllər, düzdür əmirlərdir. Zahirdə əzalarla. Əzalarla deyir, olan əməllər qəlb onu istəməsə, qəlb onu bilməsə və istəməsə mümkün deyil baş versin. Mütləq onu qəlb nəyin əməlidir? Bilməlidir. Sonra əza baş, istər dəst namaz olsun, yumma olsun, qüsl olsun, namaz, rüküdə durmaq, səcdə eləmək və s. Və yaxud da ki, həccin əməlləri olsun, Arafatda durmaq, Kəbəni təvaf etmək, hətta sözlərlə də olsa, yenə də əsl nədir? Qəlbdir. Mütləqdir, qəlb bunu birinci bilməlidir, sonra o əməl baş verir. Və buradan deyir, bəlli olur ki, həm feillərdə, həm sözlərdə qəlb əsildir. Tək feillərdə yox, eyni zamanda sözlərdə də. Allah Azza və Cəllə deyir, zahirdə əmr etdiyi bütün əməllərdə nə var? Qəlbin onu bilməsi və istəməsi var. O əməli etməyi istəməsi var. Və eləcə də sözlərdə qəlbin onu bilməsi və onu istəməsi var.
Ona göre de buradan da bilinir ki, eğer kalp imanla, Allah'ın sevgisiyle, Allah'ı əzəmətləşdirməklə, ondan qorxmaqla, ondan ümid bəsləmək, təvəkkül etmək və ixlasla imar edilərsə, qurularsa qəlb, yəni bu cür bu şeylər üzərinə qurularsa, ona bağlı olan əzalar da doğru olur. Hətta deyir, belə də deyə bilərik ki, zahiri əməllərin tam olması qəlbdə bu şeylərin kamilləşməsi olmadan mümkün deyil. Qəlbdə əgər Allahın sevgisi tam deyilsə, Allaha əzəmətləşdirmək, Allaha təvəkkül etmək, Allaha ümid etmək yoxdursa, zahirdəki əməl tam ola bilməz heç vaxt. Həmişə nə olacaq? Naqis olacaq. Əgər deyir, belə olmasa, insanın zahirdə olan əməlini qəlbindəki əsasla üst-üstə düşməsə, qəlbi də onu təsdiqləməsə, insan nə olur? Münafiq olur. İnsan münafiq olur. Üzdə, zahirdə imanı izhar eləyir. Namaz, oruc və s. zahiri əməlləri izhar eləyir. Amma qəlbdə əsası yoxdur. Bu nifaqdır. Nifaqın tərifi nədir? Üzdə imanı izhar etmək, küfrü qəlbdə gizlətmək. Ona görə də əməl sahibinin əməlinin təmiz və salih olması üçün, doğru əməl olması üçün, məqbul əməl olması üçün mütləq qəlbdə kökü olmalıdır. Üst-üstə düşməlidir. Yoxsa bu nə olur? Nifaq olur. Buradan da deyir, o çıxır ki, qəlbin əməllərinin əhkamlarını bilmək, qəlbin əhkamlarını bilmək, öyrənmək, əzalarla olan əhkamları bilib öyrənməkdən daha öncə və daha əhəmiyyətlidir. Birinci, qəlb əməllərini, qəlbin əhkamlarını öyrənmək lazımdır. Çünki əsas odur, onun üzərində əzalarla olan əməlləri neysən sən, bina eləyirsən. Həmçinin qəlb Rəbbin baxdığı yerdir. Qəlb, aləmlərin Rəbbi olan Allahın baxdığı yer. Necə ki, İmam Müslimin rivayet etdiyi səhih hədistə, Əbu Hüreyrə radiyallahu anhu deyir ki, Qala Rasulullah sallallahu aleyhi ve sellem. Allah Rasulü sallallahu aleyhi ve sellem belə dedi. İnna Allaha la yanzuru ila ecsadikum ve la ila suvarikum, velakin yanzuru ila kulubikum. Allah deyir, sizin bədənlərinizə və şəkillərinizə baxmaz. Allah sizin ancaq qəlblərinizə baxar. Subhanallahu ləzim. Və burada Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisi deyərkən və əşara bi əsabihi ilə sadrihi. Bu hədisi deyərkən Peyğəmbər sallallahu aleyhi ve sellem barmaqları ilə sinəsinə işarə eləyir. Allah deyir sizin bədənlərinizə və şəkillərinizə baxmaz. Allah sizin qəlblərinizə baxar. Belə əli ilə barmaqları ilə sinəsinə işarə eləyir. Və həmçinin İmam Müslimin və Əhmədin Allah onun hər ikisindən razı olsun rivayet etdiyi hədisdə Əbu Hüreyrə radiyallahu anhu deyir ki, Ənnə Nəbiyyə sallallahu aleyhi və səlləm qal, həqiqətən Peyğəmbər sallallahu aleyhi və səlləm dedi, Ət-təqvə həhünə və əşərə bi yedihi ilə sadrihi sələsə mərrat. Üç dəfə əlini sinəsinə, əli ilə sinəsinə işarə edir ki, təqva buradadır, təqva buradadır, təqva buradadır. Üç dəfə. Və buradan da çıxır ki, qəlblər yenə nədir? Əsasdır. Qəlblər təqva ilə, haqqı ilə, doğru bir şəkildə, doğru istiqamət tutarsa Allahın təqvası üzərə və bütün əzalar da Allahın təqvası üzrə istiqamət götürə və doğru yol üzərə olar.